Sevinclə Ülvinin məhkəməsi oldu. Gözlənildi kim oldu, yəni təmin olunmadı. Biz xahiş etdik ki, 7 aydır bu adamlar həbsdədir və indiyə qədər onlarla bağlı intensiv bir istintaq hərəkəti keçirilməyib ki, deyək ki, hə, bu adamlar hələ də həbsdə saxlansın. Və digər əsaslar da var, hamısının evi, eşiyi var, ailəsi var, qaçan yerləri də yoxdur. Lap qaçmaqlarından narahatdırlarsa, onu da hamının ölkədən çıxışına qadağa qoyurlar, onlara da qoya bilərlər. Dedik, bu əsasları nəzərə alıb, ev dustaqlığına buraxır. Həm də saxlanıldıqları təcridxanada da hava çox istidir. Kimlə görüşürük təcridxanada, hamısı şikayət edir ki, çox istidir, ventilyatordan sərinləşdiririk, heç onların da gücü çatmır. Bütün bunlar məhkəmənin diqqətinə çatdırdı. Çox təəssüf ki, məhkəmə həmişəki kimi nəzərə almaq. Ənari özü də çıxış elədi, yenə bildirdi ki, jurnalist fəaliyyətinə görə tutulub. Onu da əlavə elədi ki, Ənarənin və digər jurnalistlərin tutulması həm də vətəndaşların məlumat almaq azadlığının pozuntusudur, yenə qısa dedi və məhkəmədən bir gözləntisinin olmadığını, sadəcə prosedur olduğuna görə yəni vəsadətimizin təmin olmasını xahiş elədi. Vəsadətimiz də dediyim kimi təmin olunmadı. Mən bu işi aprel ayından qoşulmuşam. Aprel ayından bura cəmi bir istintaq hərəkəti olub. O da ekspertizanın qərarı olub və ekspertizanın qərarı aparılmasına bağlı qərar olub və ondan sonra qərarın nəticəsini elan ediblər. Onun Ənarə ilə bağlı hissəsi yoxdur, amma ümumiyyətlə olduğuna görə biz onunla tanış olub, öz etirazımızı, yəni qeydlərimizi vermişik. Amma başqa bir istintaq hərəkəti hələ ki aparılmayıb. Biz onu da bildirdik məhkəmədə ki, bu müddət ərzində istintaq hərəkətləri aparılmır, onu da biz bildirdik, amma dediyim kimi təmin olunmadı. Ülvi, sən!